Əziz dostlar, hörmətli izləyicilər, bu gün biz sizə Xırdalan şəhərinin mərkəzi Heydər Parkının qarşısında gördüyünüz bu kompleksdə, Abşeron City yaşayış kompleksində satışa çıxmış yeni bir mənzil təqdim edirik, yeni tikili. 16 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. Bina tam yaşayışlı, su, qaz, işıq daimi var, lifti işlək vəziyyətdə. Gördüyünüz kimi geniş həyəti var. Keçək ev haqqında sizə məlumat verim. Mənzilin ümumi giriş qapısı. Bir otaqdan iki otağa düzəlmə mənzildir. Ümumi sahə 45 kvadratdır. Gördüyünüz qonaq otağı. Belə bir qonaq otağımız var. Burada yerləşir yataq otağımız. Yataq otağından balkona çıxışdır. Hansı ki təqdimata balkondan başlamışdım. Dəhliz hissə giriş qapısı. Girişin sağında sanitar qovşağı yerləşir. Belə bir sanitar qovşağımız var. Xırdalanın mərkəzi Heydər Parkının qarşısında yerləşir. Və mətbəx. Bir otaqdan iki otağa düzəlmə mənzildir. Qiymət 89.500 manatla satışa çıxıb. Sənəd Abşeron City-nin müqaviləsidir. Yaxın zamanlarda kupça verilməsi nəzərdə tutulub. Ətraflı məlumat üçün səhifədə telefon nömrəmiz qeyd olunub. Zəng vurub məlumat ala bilərsiniz. Bu günə bu